Zamanı effektiv planlaşdırmaq üçün ilk növbədə nə qədər vaxtımız olduğunu müəyyənləşdirməliyik. Bundan sonra isə onu məqsədlərimizə uyğun olaraq bölüşdürmək lazımdır. Necə bölüşdürmək? İndi elə bu barədə danışacağıq. Əgər qarşımıza qoyduğumuz məqsəd şəffaf və zamana uyğun olmasa, içimizdə ona çatmağımıza olan inam itir. İnam isə öz növbəsində uğurun ən başlıca amilidir. Digər tərəfdən məqsədə çatmaq üçün lazımı qədər vaxt ayrılmayıbsa, son müddət yaxınlaşdıqca beyniniz daha da dolaşacaq. İçinizdə belə bir hiss olacaq. Bu vaxt ərzində bunu edə bilmərəm. Bəlkə başqa işin qrupundan yapışım. Həyatda kiçik bir uğuru olan insanlar da çox gözəl bilirlər ki, istənilən uğur aylarla, illərlə bir məqsədə sadiq qalmağın nəticəsində əldə edilir. Siz bütün planlaşdırdığınız işləri görə bilirsiniz, yoxsa bəzən vaxt çatmır? Çalışdığım qədər görürəm, bəzən deyil olur ki, vaxt çatmır. Bəzən vaxt çatmır. Planlaşdırdığım işləri əsasən belə deyək, vaxt bölgüsü əsasında görə bilirəm. Ancaq belə deyək də, əsasən gün ərzində planlaşdırdığım işləri lazımınca yerinə yetirə bilmək. Görürəm, elə vaxtlar olur ki, vaxt çatmır, amma uzaq demək olar ki, gündəlik hər işlərimi vaxtında çatdırmaq lazım. Demək olar ki, hamısını görürəm, bəzən elə olur ki, vaxt çatmır. Unutmayaq ki, bizi irəli aparan, məqsədimizə yaxınlaşdıran zaman yox, ondan effektiv istifadə etməyimizdir. Hər keçən günün sonunda gündəliyinizi açın və təhlil aparın. Görün, gün ərzində etdikləriniz məqsədinizə gedən yolla üst-üstə düşürmü? Müdürlər deyir ki, başqalarından üstün olmaq elə də böyük bir iş deyil. Ən böyük nailiyyət özün özünü üstələməkdir. Bugün dünənkindən, sabah bugünkündən daha güclü, daha ağıllı, daha yaxşı olmaqdır. Bunu həyat şüarına çevirənlər heyrətamiz uğura imza atır. Fantastik nailiyyətlər qazanırlar. Elə indi başlamaq üçün gün ərzində və ya sabah görəcəyiniz işlərin xəritəsini beyninizdə çəkin. Eyni şeyi hər gecə yatmamışdan öncə edin. Siz vaxtınızdan səmərəli istifadə edə bilirsiniz. Bəli, vaxt bölgüsünə əsasən gündəlik planlamada, yəni ki, mən belə deyək, vaxtımdan səmərəli istifadə edirəm. Bəli, eyni yəni. İstifadə edirəm. Edə bilirəm. Məncə bəli. Hər birimizin gündəlik həyatında belə bir hal yaşanır. Bir işi etməli olduğumuzu bilirik, amma həmin anda sanki içimizdə bunu etməyə həvəs olmur. Sabah edəcəyimizi, birazdan edəcəyimizi fikirləşirik. Lakin bu halın bizə verdiyi təsir heç də yaxşı olmur. Etməli olduğumuz işi düşünəndə sanki içimizdən enerji sızmağa başlayır. Bir neçə müddət belə davam etdikdə həyatımızda neqativ spiral yanır. Spiral bir dəfə vurulduqda onu saxlamaq çox çətin olur. Odur ki, bu qaydanı yadda saxlayın. Əvvəl vacib olanı edin, sonra mümkün olanları edin. Bir də görəcəksiniz ki, mümkünsüzləri də edirsiniz. Son dövrlərdə isə vaxt çatışmamazlığından hər kəs şikayət edir. Çünki internetin qarşısında sosial şəbəkələr bilirsiniz ki, ən çox da gənclər saatlarla demək olar ki, bütün vaxtını orada keçirir. Sonra da kimsə soruşanda niyə gəlmirsən, yəni əlaqə, ünsiyyət qura bilmir və bunun üçün bir tək səbəb göstərir ki, vaxtım, zamanım yoxdur. Əslində, vaxt həmişə var, zaman sonsuzdur. Məhdud olan bizik, insan ömrüdür. Bu ömrü müddətində bizim üçün ən vacib, ən önəmli olan şeyləri etməliyik. Ona görə də əsas məsələ prioritetləri özümüz üçün müəyyən etməkdir. Əgər ilk növbədə nəyi istədiyimizi bilsək, onda vaxtımız da kifayət qədər olacaq. İşgüzar Mehman və Elgün.